Ben de severim. Biraz 5 dəfə sakin. Sən belə heçmə heç nə göstərməyə ehtiyacın yoxdur. Bir dəfə. Sən göz əməliyyə yoxdur, ehtiyac. Baxa bir şey yox, onu demirsin. Yəni, müşahidəçilərin ki yoxdur, qalanları sədrin olar. Hanım, sizin şəxsiyyət vəsiqənizi niyə göstərmirsiniz ki ona? Bir dəfə göstərdim, bir dəfə pisir. İkinci dəfə göstərməyəcəm. Mən xəstəyəm, şəkərim var, mənim şəkərim qalxdı. Siz mənə başa düşürsünüz? Nə oldu? Orada problem nədir ki? Problem odur ki, ikinci dəfə məcbur məndə niyə istəyir? Problem odur ki, yaşadığı ünvanla qeydiyyata registrasiyadan keçmir. Problem odur. Alatava bir ünvanı bura aid deyil. Deyil, hə? Siz... Alatava bir bura aid deyil. Ha, onlar Alatava birdən gəlir, elə mi? Bəli, onlar Alatava birdən gəlir. Bəli, mən gördüm, onun şəxsiyyətini gördüm. Bəli, xanım, saxlayın. Bir adam burada. Gəl, ona bir dənə şərab olsun. Gəl, cəmatı şərab olsun. Xanım, şərab olsun. İmkan vermirsiniz ki, bax, burada iş keçsin. Hayır, sübut edin. İmkan vermirsiniz. Biz də müşahidəçiyik. Siz, mən üzr istəyirəm. Siz onun şəxsiyyət vəsiqəsinə baxdınız. Mən gördüm, Alatava bir D ünvanındaydı, Xanım, bura Şərifzadə gedir, Zərdabə gedir, Alatava bir burs. Fərdi yoxdur ki, mümkün. Yox, haradan gəlmişsiniz? Mən şafaqlığa baxıram. Karusel başarılıb gedir, düzdür. Rabitə kollecində, Gədəbəydən gəlib orada səs verən var idi. Bizi görən kimi baxdıq pasportuna, dedi Gədəbəydən, get Gədəbəydə səs ver. Hansı Yasamal rayon ərazisi idi? Yasamal rayon ərazisi idi, 15-ci dairə ərazisi. 15-ci dairə. Çox gözəl. Rabitə kollecində. Özünüzü bir də təqdim ediniz. Sərəncəm İbrahimli, İsmail qızı. I'm speaking Spanish. Right. This person is standing there. Shall we move a little bit? I can't come by one. You can stop. Alatava bir şəxsiyyət vəsiqəsində Alatava bir D ünvanı gəlir. Axı siz özünüz baxdınız onu ona göndərdiniz. Siz də baxdınız. Qıza dediniz mənə göstər, o da sizə göstərir. Bəli, baxdım, gördüm. Bəlkə mən siz gördüm. Görməyinə. Dedim orada qeydiyyatda hər halda bir şəfər oldu. Ben jurnalistim, bir də öyle deyəcəm. Jurnalistim, çəkmə ixtiyarını çəkin. Bir də gözünüzü təqdim eləyin. Bir də gözünüzü təqdim eləyin. Mən sizə dedim ki, sizə çəkin. Birinci anadan onu aldı da saxlamadılar. Amma saxlamadılar. Siz zəhmət olmasa siz də mənimlə tanış olmaq istəmirəm. Bu neçə dəfələrlə seçkilərdə iştirak edib olmuşam mən deyirəm. Mən bir neçə dəfədə iştirak oturmalıdır, baxmalıdır. Heç bir şey müdaxilə etmir. Mən səs istəmirəm. Mən səs istəmirəm. Can you ask the gentleman what is his newspaper or his media? He's a journalist.